Salam, xoş gördük sizi əziz və hörmətli izləyicilər. Soydaş proqramında, xüsusilə Soydaş proqramının 200-cü buraxılışında xoş gördük sizləri. Bugün proqramımızın 200-cü bölümünün adına uyğun olaraq biz yenə də soydaşlarımızdan və türk xalqlarının ümumtürk problemlərindən və türk birliyindən danışacağıq. Və bugünkü verilişimizin qonağı tanınmış alimimiz, hörmətli Faiq bəy Ələkbərlidir. Faiq bəy, xoş gördük. Xoş gördük. Yəni, 200-cü proqramda sizi də görmək çox xoş oldu. Təbriklər, sağ olun. Bugün yəni, türk dünyası ağır bir imtihan qarşısındadır. Yəni, hal-hazırda, bu günlərdə, artıq bir neçə gündür ki, qardaş Türkiyə Barış Pınarı əməliyyatı keçirir və terrorizmin artıq Türkiyənin sərhədlərində olan köklərini kəsməyə doğru. Dünyada fərqli reaksiyalar var bu məsələyə, amma əgər ortada bir terror aktları varsa və onun müqabilində Türkiyənin bu tavrı, bu davranışı geri şeydən dünya tərəfindən əslində təqdir olunmalıdır və əgər dünya bu məsələyə bir mənalı yanaşmırsa, türk xalqlarının, başda Azərbaycan olmaqla, Özbəkistan olmaqla və digər türk dövlətlərinin bu məsələdə Türkiyənin yanında olması vacibdir. Sizcə, bu Barış Pınarı Hərəkatında ümumtürk mövqeyi, türk dövlətlərinin mövqeyi qənaət bəxşdirmi? Təşəkkür edirəm. Əslində, hər zaman türk xalqları zaman-zaman yəni, bu cür sınaqlarla üzləşmişdir. Yəni, bu birinci dəfə deyil. Bütövlükdə isə biz bu sınaqlardan, bu cür çətinliklərdən uzaq çıxmışıq. Ümid edirəm ki, bu dəfə də el olacaqdır. Bəli, biz son əsrlərdə türk xalqları və türk dövlətləri olaraq istənilən yerdə deyirik. Yəni, ümumdünya istər geosiyasi olsun, istər regional olsun, sözün açığı yetərincə yəni, biz öz mövqeyimizi ortaya qoya bilmirik. 20-ci əsrin sonu 21-ci əsrin əvvəllərində artıq biz də dünyada bu və digər şəkildə türk xalqları olaraq mən deyirəm, şübhəsiz ki, türk dünyası olaraq biz də öz sözümüzü demək üçün müəyyən addımlar atmağa çalışırıq və yaxud atırıq. Şübhəsiz ki, xüsusilə də 20-ci əsrdə Türkiyə bir türk dövləti olaraq ancaq Türkiyə öz varlığını bu və ya digər şəkildə müstəqil varlığını qoruyub saxladı. Əlbəttə, bu müstəqilliyin özü də o qədər də sadə olmadı. Yəni, biz bilirik ki, əvvəldə Sovet Rusiyası ilə müəyyən anlaşmalar oldu Atatürk dönəmində, sonra biz bilirik ki, Böyük Britaniya, Amerika Birləşmiş Ştatları, NATO-ya yəni, daxil olmaq. Və 20-ci əsrin sonu 21-ci əsrin əvvəllərində Sovetlər Birliyinin dağılmasından sonra yeni türk dövlətlərinin meydana çıxması, dünyada biraz düzənin dəyişməsi və bu anlamda nəyə demək istəyirəm? Bu anlamda biz bilirik ki, artıq 21-ci əsrin əvvəllərində, xüsusən də son illərdə Türkiyə dövləti də müəyyən artıq dünyada öz sözünü demək istəyir. Təkcə bu sözlə deyil yəni. Müəyyən mənada artıq xüsusilə də biz görürük Suriya və İraqda öz sözünü deməyə çalışır. Və Suriyada bir neçə biz bildiyimiz kimi hərəkətləri gerçəkləşdirdi Türkiyə. Yəni, bu ilk Suriyada həyata keçirdiyi ilk hərəkət deyil. Və bu, əslində, bu Barış Pınarı hərəkatı da məhz Türkiyənin əslində təkcə, mən deməzdim ki, ancaq öz dövlət sərhədləri çərçivəsində özünün təhlükəsizliyini qorumaq deyil. Həm də şübhəsiz ki, bu ilk növbədə bu belədir. Ancaq həm də özünün əvvəlki gücünü, ən azı deyək ki, 2 əsr bundan qabaqcı gücünü bərpa etmək istəyir. Ona görə bu bir mənalı qarşılanmır. Nə Amerika Birləşmiş Ştatları, nə Rusiya Federasiyası, nə Fransası, nə də Səudi Ərəbistanı və başqa dövlətlər tərəfindən eyni zamanda yanı başımızda olan yəni Azərbaycan türklərinin hakimiyyətini qəsb edərək Böyük Britaniyanın dəstəyi ilə hakimiyyətə gətirilmiş pəhləvlər və pəhləvlərinin davamı olan Molla hakimiyyəti də şübhəsiz ki, bir mənalı yanaşım. Çox həssas yanaşırlar bu məsələyə, çox qıcıqla yanaşırlar və hətta mən Fars medialarını izləyirəm, hətta lənətli illər belə. Təbii prosesdir, çünki əslində türkün bir yerdə oyanışı digər yerə sıçrayış deməkdir. Bu biz bunu ən azı yaxın tariximizdə də görürük. Sözünüzə qüvvət olaraq Faiq bəy. Bir də bugün Türkiyənin ayaqları siz doğrudur, siz fərqli biraz aspektdən də dəyərləndirdiniz, daha qlobal aspektdən, amma fakt budur ki, Türkiyənin cənub sərhədləri terror təhlükəsi ilə üz-üzədir.
Ve bu terörün de bir başı, yani o xəttin bir ucu gelip çıkır İran'ın sepahına, Neyro güdüsünə. Ona göre tabii ki İran bundan narahat olmalıdır. Ama Avropanın bundan narahatlığını anlamakta biraz zorluk çekirəm, çətinlik çekirəm. Bəli, sözün açığı ona göre siz evvelce dediniz axı, Türk dünyasının qənaət bəxş olub olmaması məsələsində de aslında burada sözün açığı kifayet kadar, yani burada kafi qiymətləndirməyin özü de biraz sözün açığı çətindir, düzdür. Azərbaycan dəstək verir, Azərbaycan insanı dəstək verir, istər Quzey olsun, istər Güney olsun, bu məsələdə Türkiyənin yanında olduğunu bildirir, eyni zamanda Macar Ermənistanın da bu məsələdə attığı addım təqdirə layiqdir. Yəni burada da bir işi ortaya çıxır ki, burada dini kimlik biraz arxa plana keçir. Yəni burada biraz deyək ki, qan birliyi və şuur birliyi ön plana keçir. Düzdür, Orta Asiyadakı Türk dövlətləri biraz bu məsələdə o qədər də necə deyirlər, daha məncə qənaətbəxş açıqlamaları vermirlər. O da Rusiya Federasiyasının müəyyən mənada mən hesab edirəm ki, təzyiqi altında baskısı davam etməkdədir. Türkiyə cəmiyyətində də əslində, Türkiyə cəmiyyətində mən deməzdim ki, belə çox ciddi formada, ancaq bəzi deyək ki, HDP-nin və CHP-dən deyək ki, bir neçə millət vəkilinin bu hərəkatı pisləməsi, eyni zamanda Şimali Türk Kipr Cumhuriyyətindən biraz dolayısı yolundan da olsa bunu dəstəkləməməsi. Bəli, bu, bax, bu məsələdə gördüyümüz kimi Avropanın və Qərbin dəstəyi hiss olunur. Yəni daha doğrusu təzyiqi hiss olunur və onlar da bunun təsiri altında deyək ki, bunu ifadə etməyə çalışırlar. Bilirsiniz, aşağı-yuxarı Türkiyə cəmiyyətinin bütövlükdə bu məsələdə Türkiyənin özünün önəmliyini başa düşürlər. Ancaq bu demək deyil ki, Türkiyə cəmiyyəti bir tamamilə bir bütövdür və yəni bir bütündür. Biz bunu əsla bu cürə görmək mümkün deyil. Heç bir zaman belə bir şey olmamışdı. Belə bir şəraitdə yəni demək istədiyimiz odur ki, biz burada üç amili nəzərə götürə bilərik. Birincisi, müstəqil Türk dövlətlərinin və yaxud da müstəqil olmayan Türk dövlətlərinin biz görürük ki, bu məsələdə bir mənalı mövqe ortaya qoya bilmirik. Bu hələ də Türk birliyinin sözün açığı əməldən daha çox sözdə olmasının işarəsidir. İkincisi, əgər biz ümmətçilikdən din nöqtəyi nəzərdən yanaşanda burada da görürük ki, burada bəlkə həm də Türk birliyi, yəni o Türk iradəsinin ifadəsindən bəlkə həm də din iradəsinin ifadəsi daha zəif göstərdi. Mən bu qənaətdəyim. Çünki başda deyək ki, Misir olmaqla və Misrin ətrafında toplanan əksər, deyək ki, o Ərəb Liqasına daxil olan müsəlman dövlətləri əksinə pisləyirlər və sanki Türkiyə Cumhuriyyətinə az qala yəni başqa bir fonda təqdim etmirlər, yəni negativ bir fonda təqdim etmirlər. Bu da ürək açan bir şeydir. Düz ancaq insaf edək ki, bir neçə müsəlman dövləti, deyək ki, yanılmıramsa Kuveyt və Somali və bir neçə müsəlman dövləti dəstək verir bu məsələdə Türkiyənin daha doğrusu yanında olduğunu. Və üçüncü amil qərb dünyasının deyək ki, amilidir, düzdür. Burada da Avropa ilə Amerika Birləşmiş Ştatlarının demək olmaz ki, bütün məsələlər üst-üstə düşür. Ancaq aşağı-yuxarı onlar bu məsələdə biraz həssaslıq ona görə davranırlar ki, birincisi, bir mənalı şəkildə Türkiyəyə deyə bilmirlər ki, siz niyə bu hərəkatı, yəni bir mənalı şəkildə deyə bilmirlər, çünki Türkiyənin yanı başında bu işlər cərəyan edir. Ona görə də daha çox bunu hədələyici, xüsusən də deyək ki, Trumpın nümunəsində bu müəyyən hədələməklə Türkiyəni geri çəkdirmək istəyirlər. Rusiya isə bildiyimiz kimi bir tərəf şəkildə bu işlərə davranır. Yəni bütün bunların fonunda sözün açığı hesab edirəm ki, bu Barış Pınarı hərəkatı nə olur olsun, Türk insanının istər Anadolu'dakı Türk'ün olsun, istər Azərbaycandakı və Kərkük'dəki yaxud da Orta Asiyadakı Türklər və Urmiyada olsun, daha doğrusu eyni zamanda Urumçıda olsun, Urmiyada olsun fərq etməz, yəni Uyğurlar da demək istəyirəm, yaxud da Kırımda olsun. Bir növ bu cür hərəkatlar o insanlarda, yəni o digər yerdəki insanlarda da öz torpaqlarına sahib çıxmaq və yenidən toparlanmaq istini artırır. Ancaq yenə deyirəm ki, təəssüf doğuran hal budur ki, hələlik biz Türkiyənin nümunəsində bir neçə dəfə bunu görə bilirik. Bu da bir gerçəklikdir ki, digər Türk dövlətləri, o cümlədən də Azərbaycan. Baxın, Azərbaycan nəinki, deyək ki, sərhəddən kənarda öz təhlükəsizliyini qorumaq üçün əməldir. Hətta bu sərhədlər üzr istəyirəm, hətta bu sərhədlərin özü belə götürəndə bizim üçün nə dərəcə acıdır. Doğru, yəni. Faiq bəy, əslində bugün Barış Pınar hərəkatı, yəni sülh bulaq hərəkatı,
Ve il yarım bundan önce bir Afrin harekatı da var idi. Bəli. Onda da biz cemiyet olarak şeyden bunu destekledik. Her halda, ama söhbət bundan gelir ki, Türkiye'nin terörizme karşı mübarizə əməliyyatları, Türkiye'de hakimiyyette kimin olmasından asılı olmayan. Fakt, Türkiye'nin özellikle canım sərhədlərindən her zaman terör hədəliyir. Ve Türkiye'nin daxiline gelip çıkır. Ve Türkiye'nin parlamentine kadar gelip uzanır bunun uzantıları. Bugün o terör əməliyyatlarını Türkiye öz sərhədlərində həyata keçirsə, bu Azərbaycan üçün bir presedent ola bilər. Yəni biz öz sərhədlərimiz daxilində Qarabağı həmin o erməni terrorçularından təmizləyə bilərik. Dünyanın istənilən nöqtəsindən, xüsusilə Asaladan gəlib Qarabağda yerləşən biz terrorçuların şahidiyik. Bugünə qədər də onlar Azərbaycan ərazilərində yuva salıblar. Yəni bu Azərbaycan üçün də bir stimul yarada bilər və digər türk dilli xalqlar üçün. Mən təbii ki, bugünkü verilişimizdə Barış Pınar Hərəkatına mövqeyimizi açıqlayırıq, dəstəkləyirik. Orada şəhid düşən Mehmetçiyi də sayğı ilə, yəni ruhu şad olsun deyirik, sayğı ilə son mənzilə uğurlanmasını diləyirik. Amma bizim burada indi problemlərdən danışmaq istəyirik ki, ümumi türk problemlərindən. Nəyə görə bugün türk dünyasının birliyi gerçəkləşmir? Yəni söhbət bundan gelir ki, Avropanın fərqli-fərqli düşüncələrdə olan dövlətləri birləşir. Ərəb liqası var, amma türk dünyasının bir araya gətirməkdən ötürü, yəqin ki, burada fərqli faktorlar var. Məsələn, keçmiş Sovet nomenklaturasından çıxmış rəhbərlər var. Təbii ki, demokratik düşüncəyə sahib olmayan, məsələn, Türkiyədəki demokratikləşmə nə Azərbaycanda var, nə Orta Asiyada var. Və eyni zamanda Türkiyədə də son zamanlar millətçiliyin arxa plana keçib ümumiyyətçiliyin qabarması da təbii ki, bu məsələdə müəyyən əngəl ola bilər. Mən bunu istəyirdim bilək ki, baxın, ilk öncə hansı addımlar atmaq lazımdır ki, türk dünyasının belə bir sorunları gələrkən birgə təşəbbüslər olsun, birgə mövqələr sərgilənsin. Təşəkkür edirəm. Əslində, bilirsiniz, mən qısaca bəzi tezisləri demək istərdim. Çünki bu çox ciddi və aktual məsələdir. Bunu necə deyərlər 5-10 dəqiqənin çərçivəsində sıxışdırmaq mümkün deyildir. Bir neçə tezisləri mən demək istəyirəm. Deməli, biz məsələni bir bağlaca nəzər salanda, keçmişindən nəzər salıb və bugündən əlaqələndirəndə görürük ki, bəli, son 2-3 əsrdə böyük türk dövlətləri tarix səhnəsindən silinmişdir. Yəni Osmanlı tarix səhnəsindən silinmişdir. Səfəvilərin ardınca deyək ki, Əfşarlar da qısa sürdü və Qacarlar tarix səhnəsindən silinmişdir. Belə bir bu silinmələr əslində bəzən biz buna formal yanaşa bilmərik. Böyük Osmanlıdan mən kiçik bir Türkiyə görürəm. Böyük bir Qacarlardan kiçik bir Azərbaycan görsənir. Yaxud da ki, böyük bir Türkistandan... Yəni ortaya çıxır. Yəni ortaya çıxır. Bəli, böyük bir Türkistandan, yəni biz o Türkistan deyirik ki, orada böyük Turan İmperiyası adlandırırdı vaxtilə Əmir Teymur. Səhrətlər nəinki Orta Asiyaya, yəni Çinə, Hindistana, deyək ki, indiki Rusiya Federasiyası ərazisinin bütün hər yerinə yayılırdı. O cümlədən də Qafqaza, Anadoluya qədər yayılırdı. Nə demək istəyirəm? Bizim insanlarımızın, bu türk xalqlarının şuurunda get-gedə bu bölünmələr, son 2-3 əsrdəki bölünmələr və bunu da arxasında bunu tətikləyən və bunu istiqamətləndirən müxtəlif adlar adı altında, yəni güya bir növdə can yananlıqla əlifbada parçalanma, türk xalqları arasında əlifba parçalanması təsadüfi deyildi. Dildə parçalanmalar, siyasi həyatda parçalanmalar, ideoloji cəhətdən parçalanma. Yəni, əgər biz bugün baxanda, biz bugün bəlkə bir-birimizə türk deyə bilərik. Qırğız da türkdür, Özbək də türkdür. Türkmən də, Anadolusu da, Azərbaycan da. Ancaq bu türkülük sadəcə sözün açığı budur, problem bundadır. Bu, bizim bugün türk ifadə etdiyimiz, türk mədəniyyəti dediyimiz daha çox sözdədir. Əməldə demək olar ki, biz insanlarımız ya rus dilində bir-birimizdən anlaşırıq, ya ingiliscə anlaşırıq, əlifbamız fərqlidir, dünya görüşümüz çox fərqlidir. Yəni, bilirsiniz, hətta mən deyərdim ki, bəlkə haradasa əlifbaların fərqli olmasına bir çarə tapmaq olar. Hətta bəlkə də müəyyən dil fərqliliklərini də sözün açığı müəyyən məndə anlaşım. Ancaq mədəniyyətdə və tarixdəki fərqlilik çox ciddi fərqlərdir. Artıq insanlarımız bir növ zahirən və deyək ki, müəyyən mənada heç bəzən adımız, soyadımız da o türkülüyə sözün açığı uyğun gəlmir. Ancaq əsas dünya görüşü, şuur məsələsidir. Türk şuuru
Bugün sözün açığı bizim istediğimiz ve arzuladığımız, biz hesab edirdik ki, Sovetler Birliği dağılandan sonra bir ortak Türk şuuru əmələ gəlir. Ancaq görürsünüz mü? Hələ də biz ortak bir Türk tarixini ortaya, yəni yoxdur. Fahim Bey, bak, burada çox ciddi məsələdir. Bizim izləyicilərimiz üçün bak, bu nöqtə çox önəmli olacaq. Biz Türk şuuru deyəndə nə düşünürük? Bak, bəzən Azərbaycanda Türklüyüdən danışırıq. Kiçik Azərbaycanda yaşayan digər qeyri-Türk xalqların nümayəndələrində qızıq yaranır. Mən istəyərdim ki, bu türklük şuurunun digər xalqların heç birinin haqqına, hüquqına müdaxilə etməməsi, ona necə deyirlər, təzyiqdə saxlamaması ilə bağlı sizin fikirlərinizi. Anladım. Bilirsiniz, çox gözəl dediniz. Mən də bunu dəfələrlə ifadə etməyə çalışmışam ki, son əsrlərdə türk şuuru və ümumiyyətlə türklük dedikdə biz bu və ya digər könüllü və zorla beynimizə yeridilmiş Qərb və Rusiya ideyalarını və yaxud da onlara yaxın dairələrin, ideoloqlarının, yaxud da strateqlərin ideyalarından çıxış edirik. Bir şey ifadə etməyi istəyirəm mən. Bu türklük şuuru, mən də bu cürə yanaşıram. Vaxtı ilə bunu Ziya Göçalıb da, Məhəmməd Əmin Rəsulzadə də, Əli bəy Hüseynzadə də bu və ya digər şəkildə vurğulamışlar. Başqa böyük mütəfəkkirlərimiz də. Türklüyü bir qan və genetik məsələsindən bağlamaq kökündən yanlışdır. Əslində, bəzən onda belə deyirlər. Ya bu məsələni, əgər biz türklükdən danışırıqsa, ya burada mədəniyyət ön planda olmalıdır, ya qan və genetika. Mən hesab edirəm ki, məsələnin bu cürə, yəni ya ağdır, ya qaradır şəklində qurması kökündən yanlışdır. Türkmi yanaşma. Bəli, türklük, bəli, bu həm genin daşıyıcısı ola bilər, həm də ki, bir şuur daşıyıcısı ola bilər. Yenə deyirəm, bunun açıqlamasını Ziya Göçalıb Türkçülüyün əsasları kitabında Əli bəy Hüseynzadə Türklər kimdir və kimlərdən ibarətdir əsərlərində. Məhəmməd Əmin Rəsulzadə çox yazıqlar olsun ki, indinin özündə də adını çəkmək istəmədiyim bəzi, deyək ki, tədqiqatçılar deyə, alimlər deyə, Məhəmməd Əmin Rəsulzadənin əsrimizin Siyavuşu əsərində elə bu məsələlərlə bağlı türk kimdir, türklük nədir, yanlış yeri gözməğa çalışmışlar. Bunu da nəyə əsaslandırmağa çalışmışlar ki, bəs Məhəmməd Əmin Rəsulzadənin əsrimizin Siyavuşu əsərindəki qəhrəmanı yarı fars, yarı türkdür və belə çıxır ki... O coğrafi faktor da ola bilər. Bunu yanlış olaraq belə gözməğa çalışırlar ki, bu o anlama gəlir ki, yəni Azərbaycan xalqı da sanki yəni yarı fars, yarı türk. Əsl elə deyil. Əsrimizin Ziyavuşu əsərində Məhəmməd Əmin Rəsulzadə məsələni şuuru baxımından və genetik baxımından çox gözəl izah edir. O dəfələrlə vurğulayır ki, türk türkdür, fars farsdır, ərəb ərəbdir. Ancaq orada gözəl bir məsələ vardır. Bu, yəni türklük şuurunun anlaması üçün deyirəm. Çünki hesab edirəm ki, Ziya Göçalpın, Əli bəy Hüseynzadənin ideyalarında bir qədər bəlkə də konkretidiniz olsa da Məhəmməd Əmin Rəsulzadə çox gözəl izah edir bu məsələni. Deyir ki, baxın, biz Azərbaycan türkləri sizin ifadə etdiyiniz kimi 60-70% o dönəmdə deyək ki 60-70% 80% Şimali Azərbaycandan söhbət gedir. Bütün Azərbaycanda da elədir. Bunun 70-80% türkdürsə yerdə qalanları digər etnoslardır, yaxud etnik qruplardır. Ancaq əsas məsələ odur ki, mədəniyyət anlamında burada əsas damğasını vuran Azərbaycan türk biz Azərbaycan xalqı dedik, Azərbaycan türkü dedikdə burada türk mədəniyyəti birinci plandadır. İkinci planda isə İslam mədəniyyəti, İslam mədəniyyətinə uyğun olaraq ərəblərin müəyyən, ərəb xalqlarının da müəyyən təsiri qaçılmaz. Yəni bizim söhbət Azərbaycan mədəniyyətinə təsirdən üç mədəniyyətdən söhbət gedir. Yəni biz Azərbaycan mədəniyyətə deyərkən söhbət coğrafi anlamda Azərbaycan. Aydındır, bəli. Burada şübhəsiz ki, bir mənalı dominant olan türk mədəniyyətidir. Yəni bu Məmməd Tağı Zeytabinin də ifadə etdiyi kimi, Yusif Yusufov, Süleyman Əlyarlının, Firdin Cəlilovun və başqalarının da ifadə etdiyi kimi burada türk dominantlığı əsasdır. Ancaq şübhəsiz ki, türk dominantlığından yanaşı, mən də belə hesab edirəm ki, ikinci burada İran dilli, fars dilli xalqların da bu bizim mədəniyyətinə alış-veriş məsələsi olmuşdur. Ancaq yenə də biz öz türk mədəniyyətində, türk şuurunda dominantlığı qoruyub saxlamışıq. Bir də İslam mədəniyyəti dövründə sözün açığı burada ərəb mədəniyyətidir. Yəni, ancaq bu demək deyil ki, biz burada ərəb mədəniyyətinin daxil olduğu Sami mədəniyyəti çərçivəsində yudaizmin mədəniyyətində inkişar edir. Onda qalıqları vardır Azərbaycanda. O demək deyil ki, biz yəni Qafqaz dilli deyək, elə demək mümkündürsə digər etnik qruplar, yəni bizim xüsusən də Azərbaycanımızın şimalında olan bəzi etnik qruplar var ki, deyək ki, türk olmayan etnik qruplarda. Onlarla da müəyyən alış-veriş olur. Ancaq dominantlıqdan söhbət gedirsə, şübhəsiz ki, buradan məhz türk dominantlığı üstünlük təşkil edir. Yəni demək istəyirəm ki, bax bu türk şuuru, türklük məsələsini ancaq bu biz bunu nə Fransız milliyyətçiliyi, nə Alman
milliyetçiliği, ne Amerikan milliyetçiliği ya da diğerlerinden hükmünü iyileştirmek zorunda değil. Bizim bazı politologlarımız, diyelim ki sosyologlarımız ile hesap edirlər ki, biz Azerbaycan'da milliyetçilikten, milletten, Türklükten danışırıqsa, hükmün bunu ya Fransızlardan əlaqələndirməli, ya İngilizlerden, Almanlardan. Yani ben bunun əleyhinəyəm. Biz özümüzə məxsusluğumuzu ne Fransızda, ne İngilizdə, ne Almanda, ne Amerikanda aktarmaq məcburiyyətində deyirik. Əksinə, biz onlardan daha qədimik. Daha köklü bir mədəniyyətə sahibi, bunu özə mən demirəm. Yəni, İngilislərin, Almanların, Fransızların, hətta bizi sevməyən tədqiqatçıları belə bunu etiraf Fahim etmişlər. Yəqin qəbul edəyərsiniz ki, bizdə bu qərbin də deməli, həyat tərzinə, demokratik quruluşlarına maraq ondan irəli gəlir ki, biz hələ o istədiyimiz qanunun şah olduğu, hüququn ali olduğu cəmiyyətdə yaşamırıq. Ona görə qərb ölkələrinə gedirik, görürük ki, orada insan haqları təmin olunur. Bərabərlik var və bu onların bizə münasibətini anlayırıq. Çünki Avropada 500 il Osmanlının atlarının ayaq səslərini unutmayın. Bunu da anlayırıq. Amma bugün biz istəyirik ki, Osmanlıları yox, elə Teymurları da, Çingiz xanları da. Ən son dövrdə biz Atilla'nı da yəni onlar da bəli. Amma belə eləyək. Bütün problemlərin kökündə bir siyasi faktor var. Bəli. Bax Məhəmməd Əmin Rəsulzadəni dediniz. 20-ci əsrdə Məhəmməd Əmin Rəsulzadədən böyük şəxsiyyət tanımıram mən tariximdə. Bugün Azərbaycanda hakimiyyətin Məhəmməd Əmin Rəsulzadəyə münasibəti dəyişmədiksə, biz hansı ümumtürk birliyindən söhbət edə bilərik? Eyni zamanda analoji vəziyyət digər türk dilli ölkələrdə də ola bilər. Məsələn, Türkiyədə Atatürkə qarşı müəyyən hücumlar oldu. Amma hücumlar yetərsiz oldu, hücumlar təsirsiz oldu və millət onu zərərsizləşdirdi. Bugün bizim millət, baxın, elə səviyyədə tərbiyə olunur ki, dövlət büdcəsindən Azərbaycan təhsilinə, Azərbaycan elminə ayrılmalardan başqa eyni zamanda əcnəbi dilin, xüsusilə rus dilinin tədrisindən sən dövlət büdcəsindən niyə ayrılmalar eləməlisən? Yəni, hələ də köhnə stereotiplərlə, köhnə düşüncələrlə idarə olunan bir siyasi sistemimiz var. Bu, mən belə düşünürəm ki, bu problem həll olunmayınca Azərbaycanda nə millətləşmə və bayaq dedik, Avropada millətləşmə dönəmi artıq 19-cu əsrdə bitmişdir. Elə deyilmi? Bəli, bəli. Ən son dönəmi 20-ci əsrin əvvəllərində. Amma biz artıq o millətləşməni bir 20-ci ildə, 1920-ci ildə tormozladılar. Bir də 90-cı illərin əvvəllərində yeni milli dövlət formalaşdırdığımız zaman tormozlanma gəldi. Yenə hardan? Bir tərəf Kremldən, bir tərəf Tehrandan, digər tərəflərdən doğrudur. Gəldi. Doğrudur. Zətbə, bilirsiniz, tamamilə doğrudur. Siz deyirsiniz, niyə məhz Türkiyə biraz fərqlidir bu məsələlərdə, yəni milliyyətə. Dediyimiz kimi, onlar nə qədər əvvəllər dediyimiz kimi Sovet Rusiyasını müəyyən mənədə anlaşıb, sonradan da NATO çərçivəsində qərb dünyasından anlaşmağa məcbur olsa da, ancaq orada milliyyətçiliyin tamamilə kökünün kəsilməsi prosesi getmədi, düz getdi. Ancaq bizdə nə baş verdi? Yəni Azərbaycanda və Orta Asiyada və yaxud da təkcə Orta Asiyada yox. Eyni zamanda Başqırdıstanda, Tatarıstanda nə baş verdi? Burada eyni zamanda da Urumçidə, yəni Uyğurustanda nə baş verdi? Və mən başqa nümunələri yəni demək istəyirəm. Kərkükdə nə baş verdi? Yəni istər Səddam Hüseynin dövründə olsun, yaxud da Pəhləvi rejimləri nə etdi? Baxın, burada çox önəmli bir məsələ var. Biz bunun deməliyik, onda belə çıxacaq ki, Türkiyə xalqı həddindən artıq ağıllı olmuşdur. Müəyyən mənada. Yəni niyə görə bu o dediniz axı orada biraz hələ də bu qalır. Atatürkü tamamilə yəni kənarlaşdırmaq mümkün olmur. Bunun səbəbi var. Çünki orada milliyyətçi kəsimin nə qədər sıxışdırsalar da tamamilə kökünü kəsmək olmadı. Ancaq biz Türkiyənin dən kənardakı türk dövlətlərinə və xalqlarına baxanda görürük ki, orada mən hələ insafən belə demək mümkündür. 70-80% türklük şuurunu, türk ruhunu məhv etmişlər. Öyle de bu zaman məhv etmə ancaq sözün həqiqi mənasında o türkün ruhunu, türkün şuurunu qavrayanlar yox. Hətta adicə türk adını daşıyanlar belə məhv olmuşdu. Biz bunu 30-cu illərdə görürdük. 30-cu illərdə təkcə repressiyonlar Hüseyin Cavid deyildi ki, Əhməd Cavid deyildi ki, eyni zamanda Əli Heydər Qarayevlər ki, Rusiyanı dəvət edirdi. Və bu gündə Əli Heydər Qarayevlər yoxdur mu? Ruhul Axundovlar yoxdur mu? Qəzənfər Musabəyevlər yoxdur mu ki, yaxud da Nərman Nərmanov haqqında da mən biraz kəskin demək istəməzdim. Ancaq bu cür insanlar, hətta nəinki onlardan, bəlkə onlardan 5 qat artıq
Eşqat artıq Azərbaycanı yenidən müəyyən mənada Rusiyanın, nə bilim, məsələn deyirəm, Böyük Britaniyanın, Amerikanın boyunduruğu altında görmək istəyənlər yoxdurmu? Varsız var. Yəni, nə demək istəyirəm? Bu heç də o qədər sadə deyildir ki, ki bu niyə bu proses gedir? Baxın, bizim bugün Azərbaycan gənclərinə baxın. Mən Orta Asiyada olanda Qazaq, Qırğız gənclərinin, deyək ki, Özbək gənclərinlə də daha çox gənclərlə söhbət edirəm. Çünki yaşlı insanlar mən bilirəm. Azərbaycanda yaşlı insanlar 90-95% necədirsə, Qazaq, Qırğızda da elədir. İndi onlarla, yəni nəyi demək istəyirəm? Biz yeni nəsli, doğrudan da yeni bir nəsil yetişirmi ki, o yeni nəsli türklüyü bir milliyyətçi kimi qavramır? Yeni nəsli türklüyü təkcə bir milliyyətçilik deyildir. Türklük ədalətin, o qərbin o mənimsədiyi və bizə yeritdiyi o demokratiyanın əslində əsl mənbəyinin və qaynağının türk xalqının ruhunda, dövlətli yənənəsində olmasının ifadəsində gedir. Biz gənclərə, bizim gənclərə aşıladığımız his budur. Biz... Bizim dediyimiz kimi, burada siz deyirsiniz ki, niyə görə Azərbaycanda və deyək ki, Orta Asiyada və digər yerlərdə türk olmayan etnik qrupları deyək ki, xüsusən də türklərə qarşı bir oyandırmaq deyək, silahlanmaq prosesi vardır. Bilirsiniz, bu Böyük Britaniyası olsun, Amerika Birləşmiş Ştatları olsun, Çar Rusiyası olsun və digərlər olsun, bunlar bilərəkdən aparılan bir şeydir. Bugün yanı başımızdan Gürcüstan da eyni şəkildə Azərbaycana münasibətdə gedin Orta Asiyaya gedin. Eyni şeyi Ermənisi də deyir, eyni şeyi içimizdə, yəni bugün içimizdə olub, deyək ki, etnik, mən onların adlarını çəkmək istəmirəm, ancaq onların da şuurunda bizim hardansa, güya biz ancaq hardansa 6 aydan üzr istəyirəm, balaca bir yerdən çıxmışıq dünyaya yarayacaq. Yəni nə demək istəyirəm? Yəni, nə demək istəyirəm? Bütün bunlar odur ki, türklü şuuruna qarşı böyük bir savaş getmişdi son əsrlərdən. Biz türk xalqlarının, türk insanlarına qarşı iki savaş gedir. Qərb dünyası Rusiya. Ya bizdən olacaqsınız? Yəni, türklüyünüzü danıb. Ya bizdən olacaqsınız? Ya da ki, kim ki özünü türk deyib bu işi davam etdirəcəksə, onda digər etnik qrupların gözündə türk kimdir? Bax, bunu demək istəyirəm. Türk, son əsrlərdə türkü necə tanıtdırıblar? Türkləri üçün iki əsas damğa vururlar. Türklər gəlmədilər və vəhşidilər. Yəni, o zaman gəlmə və vəhşi olmaq istəməyən Təbrizli türkü, Kırım türkü, nə bilim, Anadolu türkü, vəhşi və gəlmə olmaq istəməyən nədir? O zaman yanındakı Yunana, Rusa, Farsa və Ərəbə və digərlərinə şey ümumiyyət istəyirlər. Gəlin belə danışaq. O verilişimiz, o qədər problemlərimiz dərindir və deyiləcək söz çoxdur ki, təxminən 5 dəqiqəyə yaxın vaxtımız qalır. Mən sonda bunu sizdən soruşmaq istəyirəm. Dediniz ki, qərbli deyir ki, bizdən olacaqsan, Rusiya deyir bizdən olacaqsan, hətta bugün İranda yaşayan soydaşlarımıza qarşı da həmin assimilasiya siyasətinin şahidi olur. Bax, biz özümüzdən olmaqdan ötürü, özümüz olmaqdan ötürü bugün konkret olaraq bir alim kimi, bir ziyalı kimi sizin nə kimi önərləriniz, nə kimi təklifləriniz var? Bilirsiniz, birinci növbədə mən hesab edirəm ki, bütün türk müstəqil, xüsusən də müstəqil türk dövlətlərində doğrudan da orada onlar öz türklüklərini dərindən və əsl mənada dərk etmədikcə heç nə dəyişməyəcəkdir. Mən, bu şəxsi mənim gəldiyim qənaət budur ki, bəzən məni yanlış anlayırlar. Məsəl üçün, Azərbaycanın, konkret Azərbaycanın formasında bəzi problemlərin həlli üçün, həllinin kökü nədən keçir? Bəzən deyirlər, axı, türk dili demə, türklüyü demə özünə, Azərbaycanı deyə. Əslində, mən hesab edirəm ki, bu bizi Qarabağdan və digər torpaqlarımızdan uzaqlaşdırmağın çox gözəl bir siyasətidir. Düşmənlərimizin sapı özümüzdən olan dırnaqarası özümüzünkilərə, sapı özümüzdən olan baltalar yetkibisin. Tövsiyəm nədir? Türklüyün bir şuur olaraq nəyə qarşısa Azərbaycançılığa, Özbəkistançılığa, Türkiyəsiyə qarşı qoyulması məsələsi varsa, yəni türkəm demək, deməli, əgər kimsə Türkiyədə türkəm deyirsə, bu Türkiyəsiyə qarşı deyirsə, Azərbaycanda türkəm deyirsə, Azərbaycançılığa qarşı, ya da Özbəkistanda türkəm deyirsə, bu Özbəkistançılıq dövlətçilikdən, yəni dövlətçiyə qarşıdırsa, bax bu məsələ kökündən yanlışdır. Bütün hallarda mənim birinci əsas tezisim budur. Türklüyün əsl mahiyyətini yenidən cəmiyyətə çatdırmaqdır. Ancaq türkün, yenə də deyirəm, burada ancaq söhbət genetik mənada gözü milliyyətçi yanında deyir, türklüyün əsl mahiyyətini dərk edən torpağına sahib çıxacaqdır. Türk olduğunu dərk etdiyi zaman torpağına sahib çıxmamağı özü üçün lənətləyəcəkdir. Türk biləcəkdir ki, yəni əsl sözün həqiqi mənasında o türklüyün nə olduğunu anlayan biləcəkdir ki, o torpağına sahib çıxmırsa, o mahiyyətinə çıxmırsa, heç nə dəyişməyəcəkdir. Bəs
yuxarı səviyyədə, məsələn, dövlətlər səviyyəsində siyasi iradə mən hesab edirəm ki, ümumiyyətlə, bugün Türk dövlətləri arasında indi biz deyirik, bu Türk Geniş var, Türk Şurası var, Türk Soy var, Türk Akademiyası var. Sözün açığı, mən laf belə şeydə kökündən baltalamaq istəməzdim, müəyyən işlər görülür. Ancaq çox yaratmaz bir işdir. Yəni, bəlkə yetərsizdir. Yetərsiz deyəndə bilirsiniz, Rüfət bəy. Bu yetərsizliyin kökü də bəllidir əslində. Baxın, yenə də deyirəm, Rusiya Federasiyasının varlığı, Amerikanın bir tərəfdən təzyiqləri, Çinin təzyiqləri, yəni Molla rejim, yəni bilirsiniz, bu ancaq ondan ibarət deyil ki, bəli, biz bilirik ki, xaricdən bizə kifayət qədər bizə baskılar var, yəni Türkün sözünün həqiqi mənasında özünə dönüşü olmasın. Ancaq yeri gəlmişkən, mən əsas ciddi problemlərdən biri də Türk xalqlarının özünü mütəfəkkir adlandıran, baş bilən adlandıranlarda görürəm. Türk sözün həqiqi mənasında, Türk ya, yenə deyirəm, burada bəzən Türk sözünün çox vurgulanması, başqa mənaya yozulmasın. Lab olsun Azərbaycan mütəfəkkir. Hana bugünün Azərbaycan mütəfəkkiri sözün həqiqi mənasında bütün şəxsi maraqlarını, ailə maraqlarını deyil, daha çox millətinin maraqlarını öyrəcəksin. Gəlin, razılaşaq ki, Faiq bəy, Azərbaycanda son, bəlkə də 10 illiklərdə ziyalı institutu məhv edilir. Və mən, yəni, bu reallığımızdır, bu bizim çox geri şeydən reallar. Bugün biz əziz izləyicilər, hörmətli alimimiz Faiq bəylə, Türk xallarının, Türk dövlətlərinin vahid problemə qarşı, yəni vahid sorunlara qarşı bir dayanışmasını, bir həmrəyliyini danışmaq istədik. Nə qədər danışdıq, çalışdıq ki, bu məsələyə öz fikrimizi bildirək, bu məsələ ilə bağlı Faiq bəyin fikirlərini bildirək. Təbii ki, bir verilişə, hətta bir neçə verilişə sığan mövzu deyil, amma bugün qardaş Türkiyədə Mehmetciyin terrorizmə qarşı mübarizə apardığı bir zamanda düşünürük ki, Türk xalqlarının, Türk dövlətlərinin özəlliklə bu məsələdə Türkiyənin yanında olması vacibdir. O cümlədən də bizim Azərbaycanım. Və buyurun, sonda mən bir kəlməni demək istəyirəm ki, bilirsiniz, Türkiyəyə və Türkiyədəki Türk xalqına sevgimiz, məhəbbətimiz şübhəsiz ki, sonsuzdur. Ancaq mən bəzən bir şey sözün açığı biraz təəssüf edirəm ki, qısaca onu demək istəyirəm. Bilirsiniz, əlbəttə ki, Türkiyədən bir müəyyən mənada Türk, o da bizim üçün yəni qanı bir, canı bir ola bilər. Ancaq mən hesab edirəm ki, Təbrizli Türkü, Bakı Türk ümumiyyətlə, yəni Azərbaycan insanı, Azərbaycan türkü, xüsusən də mənim ürəyim ağrır ki, Qarabağın işğaldan azad olunmasının übüdünü Türkiyədən gözləyəsən. Yaxud da Təbrizli türkü yenə də imdadı, yenə də deyirəm, Türkiyədən gözləyəsən. Düzdür, biz bunu yaşamışıq 20-ci əsrin əvvəllərində də və biz bunu şükranlıqla edirik və bizim də şübhəsiz ki, Çanaqqala döyüşlərində Osmanlı türklərin yanında olmağımız olmuşdur. Ancaq hesab edirəm ki, biz qardaşımızdan belə köməyi ummaqdan daha çox özümüzdə bir təpək tapmalıyıq. Bax, mən bugünkü verilişimizin əslində mesajı bu deyildi ki, Türkiyədə olmasın. Əslində, Türkiyənin yanında olmaq, Türkiyənin yanında dayanmaq bir qardaşlıq borcudur. Biz Azərbaycan türkləri, siz də işarə edədiniz, 1918-ci ildə bir vəfa borcumuz var Anadolu türklərinə və onu heç vaxt unutmuruq. Bugün də Türkiyənin yanında olmaq bir qardaşlıq borcumuzdur. O cümlədən də bu borc Orta Asiya türklərinin də borcudur. Necə ki, Türkiyədə yeri gələndə, vaxtilə Ənvər Paşa Orta Asiyada türklük müzakirəsi aparır. Biz çalışdıq ki, bugünkü verilişimizdə türk xalqlarının, türk dövlətlərinin ümumi həmrəlik düşüncəsindən danışaq və verilişimizin qonağı, bir daha təkrar edirəm, hörmətli Faiq bəyli tarixçi alimimiz. Verilişimizin, yəni soydaş verilişinin küzüzü buraxılışı məhz Barış, Pınar Hərəkatına, Sülhulaq Hərəkatına həsr etdik, Türk birliyinə həsr etdik, Türk xalqlarının həmrəliyinə həsr etdik. Sağ olun, hər zaman həmrəli olun.